Müəyyən bir müqavilə var ortada, illər əvvəl imzalanmış və sənədləri, müddəaları təkzib oluna bilməz bir sənəddir. Eyni zamanda müttəfiqlik var Rusiya və Ermənistan arasında. Bütün bunlara rəğmən bundan əvvəl də dəfələrlə hərbi bazanın çıxarılmasına, ləğvinə dair tələblərin səsləndirildiyini nəzərə alaraq sizə bu hərbi bazanın aqibəti ilə bağlı bir sual ünvanlamaq istərdim ki, bütün bu etirazlar, bütün bu Ermənistan hökumətinin, Paşinyanın oyunları hərbi bazanın ləğvi ilə nəticələnə bilərmi? Belə bir şey mümkündürmü? Heç bir halda, dəyərli dostlar, bu mümkün deyil. Çünki 2049-cu ilə qədər Gümrüdəki 102-ci baza orada yerləşəcək. Əlbəttə ki, bəzi hadisələr yəni fonunda ola bilsin ki, bu bazanın Ermənistandan yaxın illər ərzində vaxtından əvvəl çıxarılması məsələsi gündəmə gəlsin. Amma bayaqları da sizin müzakirələrdə qaldırdığınız bəzi məqamlar kontekstində bu məsələyə yanaşmaq lazımdır. Ona görə ki, bugünləri separatçıları legitimləşdirmək üçün çox güclü informasiya Azərbaycana qarşı informasiya müharibəsinə başlanılıb və bu informasiya müharibəsinin də tərkib hissələrindən biridir. Və dəyərli dostlarımız da burada o məsələyə toxundular ki, bütün bu problemləri orada yaradan Rusiya sülhməramlılarıdır. Amma Rusiyadan bugünə qədər bir aya yaxındır müddətdir ki, heç bir səs çıxmır. Gəlin özümüzə bir sual verək. Bugünləri Xan kəndindən Laçın istiqamətinə 23, bu dəqiqəyə qədər olan məlumatdır ki, 23 avtomobil karvanı çıxıb. Sual olunur, sayı 1960 nəfər olan sülhməramlılar üçün bu qədər bu şəkildə olan kolonun son günlər belə aktiv hərəkətində məqsəd nədir? Ruben Vardanyan özü də etiraf elədi ki, onların hər hansı bir blokadada yaşamaq, yəni belə deyək də, imkanları yoxdur. Yəni, heç bir blokada yoxdur, sadə dilləndiysə. Çünki Rusiya sülhməramlıları lazım olan ərzağı da daşıyırlar, yanacağı da daşıyırlar. İndi mən qayıdıram Ermənistana, yəni 102-ci baza ilə bağlı dünənki aksiya. Bu da hamısı fiksiyadır. Orada ODKB-ya, yəni Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına yox, Rusiya Türkiyənin və Azərbaycanın müttəfiqidir. Amma Azərbaycanın müttəfiqi olan dövlət bir aya yaxındır ki, Azərbaycan insanların qarşısına çıxıb, elementar monitoring keçirilməsi üçün şərait yaratmır. Ona görə də dəyərli dostlar, gəlin bu erməni hiləgərliyinə, erməni fitnələrinə uymayaq. Dünənləri bir nəfəri buraxıblar ki, göv bu insan acdır, buna sigaret lazımdır. Gəlin biraz məsələyə dərindən yanaşaq. Siz ARB 24-ün efirindən də həmin insanın sifətini gördünüz və dəyərli milyonlarla insan gördü. O insanda heç olmasa zərrə qədər də olsa aclıq əlamətləri və yaxud da ki, hansısa bir diskomfort hiss elədinizmi? Mən şəxsən hiss eləmədim. Bu sadəcə olaraq məqsədyönlü şəkildə, yəni baxın görün ermənilər aclıqdan əziyyət çəkirlər, bunların hətta elementar sigaretlərə imkanları yoxdur, sigaret əldə etməyə imkanları yoxdur. Bu sadəcə beynəlxalq arenada separatçıları legitimləşdirmək üçün. Çünki hər gün oradan gedən o xəbərlər separatçıların olmasını sanki beynəlxalq mətbuatda legitimləşdirir. Ona görə bütün bu oyunlar, bu dünənki 102-ci baza ətrafında o cümlədən Rusiya sülhməramlılarının da bu müddət ərzində hər hansı bir aktiv fəaliyyətinin də olmaması məhz separatçıların legitimləşdirilməsini hesablanmış addımlardır.